Hörmətli izləyicilərimiz, sizlərə elə bir evi təqdim edirəm ki, bu ev artıq sabaha, biri günə ola bilsin ki, satıldı. Evimizdə təmir indilərdə yekunlaşıb və satışda çox qalmayacaq. Masazır qəsəbəsində olan, genişliyinə görə ən ucuz təklif olunan 3 otaqlı həyət evlərindən biridir. Təqdim etdiyim həyət evi Masazır qəsəbəsində, Masazır Cümə məscidində, eyni zamanda Qum bazarına, Daş Qum bazarına yaxın ərazidə 569 nömrəli marşrut xəttinə yaxın, qoşadaşla inşa olunmuş və bütün kommunal xətləri daimi olan bir ərazidə yerləşir. Dəyərli izləyicilərimiz, burada bir məhəllədə 2 evimiz var satışda. İkisinin də qiymətləri çox münasibdir. Hal-hazırda bu evimizdə təmir yekunlaşıb, bu evimizdə isə təmir yekunlaşma işləri gedir. Baxın, belə təxmini olaraq sizlərə göstərim, belə bir xarici fasad görünüşü var. Bu məhəllə sadəcə 2 evə aid olan bir məhəllədir. Bu evin həyətinə tam rahat şəkildə avtomobil daxil ola bilir. 51 min manata baxan bu evdir. Sağdakı evimiz isə 47 min manatdır. Hər biri 3 otaqdan ibarətdir. Hər biri keyfiyyətlə inşa olunub və tez satılacaq. Həqiqətən də tez satılacaq. Çünki satışda bu qiymətə belə ev tapmaq çox çətin məsələdir. Evə daxil olduqda otaqlar dəhliz vasitəsilə paylaşılır. Burada yerləşir evimizin geniş bir mətbəxi. 51 min manata əgər siz evlərlə maraqlanmısınızsa, bazarda, Masazırda olan evlərə baxmısınızsa, heç birində bu genişlik yoxdur. 47 min və 51 min manata sözün əsl mənasında bu təmirdə, bu tikilişdə və bu ərazidə, bu genişlikdə belə bir ev doğrudan da yoxdur. Bu evimizin qonaq otağıdır. Bütün sayğacları qoyulacaq. Sənəd bələdiyyə sənədidir. Sayğaclar ada keçəcək. Eskiz layihə alan adamın adına çəkiləcək. Eyni zamanda, yəni pul köçürməni notarial qaydada həyata keçirmək mümkündür. Yəni pul banka oturtdurulacaq. Tam notarial qaydada, yəni evi alqı-satqı edəcəksiniz. Sənəd isə, yəni bələdiyyə sənədidir. Burada sanuzeldir. Baxın, belə bir sanuzeli var. Evin tikilişi zamanı dörd bir tərəfdən qoşadaşdan istifadə olunub. Otaqları genişdir, çox gözəl, çox əla bir təklifdir. Həqiqətən də hal-hazırda satışda belə evlər tapmaq çox çətindir. Dəyərli izləyicilərimiz, bir daha da qeyd edirəm. 47 min və 51 min manata isə baxın bu evdir. 47 minin həyətinə avtomobil daxil olmur, amma otaqları genişdir. Bu evin isə həyətinə tam rahat şəkildə avtomobil daxil ola bilir. Həqiqətən də çox gözəl bir evdir. Yeri Masazır qəsəbəsinin mərkəzinə yaxın, Masazır məscidinə, Qumdaş bazarına yaxın, yaxınlığından 535-569 nömrəli marşrut xətləri fəaliyyət göstərir və bir saylı məktəbə yolu rahat olan bir yerdir. Yaxınlığında marketlər, iaşə obyektləri və sair bütün obyektlərin cəmləşdiyi bir ərazidə yerləşir. Dəyərli izləyicilərimiz, izlədiyiniz üçün sağ olun, salamat qalın və sizin də satışda mülkünüz varsa, satışını bizə etibar edə bilərsiniz.